Salam əziz abituriyentlər, müəllimlər və bu videonu izləyən hər kəs. DİM test toplusunun çoxalma antigenez mövzusunun mitoz hissəsindən 51-ci suala baxırıq. Sxem hansı prosesi əks etdirir? Mitozu. 51-ci sualda, 50-ci sual mayalanmadır. 51-ci sualda artıq mitoz əks etdirəcək. Yəni variantımız olur C variantı. Çünki mitozda xromosom dəsti dəyişmir. Bir ana hüceyrədən iki qız hüceyrə əmələ gəlir ki, ana hüceyrənin xromosom dəstinə bərabər olur. 52-ci sual. Meyozun hansı mərhələsində konjugasiya baş verir? Konjugasiya birinci bölünmənin profaza mərhələsində baş verir ki, bunun haqqında keçən testdə ətraflı izah vermişdik. 53-cü sual. Şəklə əsasən söylənən mülahizələrdən doğru olmayanı hansıdır? Burada biz şəklə baxdıqda görürük ki, burada anafaza mərhələsidir. Çünki artıq burada qütblərə çəkilmə baş veribdir və görürük ki, qütblərə tam xromosomlar deyil, tək xromatidlər çəkilib. Yəni bu ya mitozun anafazasıdır, ya da meyoz 2-nin anafazasıdır. A bəndində deyir ki, xromosomlar ekvator boyunca düzülərək metafaza lövhəsini əmələ gətirmişdir. Elə səhv variantımız budur. Çünki burada metafaza mərhələsi deyil, anafaza mərhələsidir. B bəndində qütblərə çəkilən xromosomlar bir DNT molekuluna malikdir. Bəli. Yəni sanki xromosomlar bu formada tam xromosom şəkildə, iki xromatidli tam xromosom olub ki, bunlar daha sonra bu formada aralanıblar və bunun da hər biri bir xromatiddirsə, deməli bir DNT-si var. Hüceyrə anafaza mərhələsini keçirir, bəli. D variantında göstərilən mərhələdə bölünmə vətərləri xromatidləri qütblərə çəkir, bəli. İki xromatidli xromosomlar bir xromatidliyə keçdiyi üçün hüceyrədə olan xromosomların sayı 2 dəfə artır, bəli. Yəni burada əgər bir xromosom var idisə, burada artıq 2 xromosom olur. 54-cü sual. Şəklə əsasən düzgün olan mülahizəni müəyyən edin. Yenə eyni mərhələ verilmişdir. A bəndində deyir, göstərilən mərhələdə xromosom yığımı və DNT-nin miqdarı 2N4C-yə bərabərdir. Xeyr. 4N4C-yə bərabərdir. Çünki saysaz 1, 2, 3, 4. 4 ədəd xromosom və 4 ədəd xromatidli var. Çünki tək xromatidlidir. B bəndində xromosomlar hüceyrənin mərkəzində düzələrək metafaza lövhəsini əmələ gətirmişdir ki, xeyr, bu metafaza mərhələsinə aiddir. Xromatidlərin hüceyrənin qütblərinə çəkilməsi nəticəsində xromosom yığımı 2 dəfə artmışdır, bəli. Yəni burada 2N4C-dən 4N4C-yə gəlib. Yəni xromosom sayı 2 dəfə artıb. D bəndi göstərilən mərhələdə bölünmə vətərləri 2 xromatidli tam xromosomlar qütblərə çəkir. Xeyr, bir xromatidli xromosomlar çəkir qütblərə. Bu mərhələdə hüceyrənin sitoplazması 2-yə bölünür. Xeyr, telofazada demişdik ki, sitogenez prosesi telofazada gedir. 55-ci sual. Euler-Venn diaqramında X, Y və Z-i müəyyən edin. Mitoz bölünmə və meyoz bölünmə. Baxaq burada. Deyir ki, X bölmə vətərləri yaranır. Bölmə vətərləri həm mitozda, həm meyozda yaranır. Ona görə A bəndi getdi. B bəndi. X-də ilkin cins hüceyrələr bölünür. Xeyr, bu meyoza aiddir. C bəndi. X yaranan hüceyrələr yenə həmin yolunda bölünə bilir. Bəli, düzdür. Mitoz bölünən hüceyrələr yenidən mitoz keçirə bilir. Daha sonra Y irsi müxtəliflik yaradır. Bəli, meyoz bölünmə demişik ki, cins hüceyrələr yaranır ki, bu da irsi müxtəliflik yaradır. Z bölünmə vətərləri yaranır. Bəli, bölünmə vətərləri hər iki bölünmədə də yaranır. Variantımız C variantıdır. Buradan X-ə baxmaq istəyirəm mən. X-də deyir ki, yaranan hüceyrələr yenə həmin yolla bölünə bilir. Biz dərs sahamızda belə bir şey deyirik ki, mitoz bölünmə keçirmiş hüceyrə yenidən mitoz yolla bölünə bilir. Yenidən meyoz yolla bölünə bilir. Meyoz keçirmiş hüceyrə yenidən mitoz keçirə bilər. Lakin meyoz keçirə bilməz. Bunu bir qeyd kimi özünüzdə götürürsünüz. Baxırıq 56-cı suala. Meyoz bölünmənin digər bölünmə formalarını fərqləndirən proses hansı terminlə ifadə olunur? Konjugasiya. Yəni meyozda və yaxud da ki, krossingover ola bilər. Meyoz, konjugasiya, krossingover. Mayalanma deyil, antigenez deyil, transdiyasiya deyil, parçalanma deyil, variantımızda konjugasiya var. Yəni biz demişik ki, meyoz 1-in profazası mitozun profazasından onunla fərqlənir ki, onlarda konjugasiya və krossingover prosesi gedir. 57. Düzgün olmayan mülahizəni göstərin.
Krasingover mutasiya deyil. Aha, düzdür. Krasingover mutasiya deyil. Sadəcə olaraq genlərin bir-biri ilə yer dəyişməsidir. Konjugasiya zamanı Krasingover baş verməyə də bilər. Düzdür. B bəndini oxuduq biz yox. B bəndi. Krasingover kombinativ dəyişkənlik mənbəyidir. Bəli, kombinativ dəyişkənlik əmələ gətirir. Çünki genlər burada artıq yerini dəyişir. D variantı. Homoloji olmayan xromosomlar arasında hissələrin mübadiləsi Krasingover adlanır. Xeyr, homoloji olmayan yox. Homoloji xromosomlar arasında mübadilədir Krasingover. Y variantında Krasingover miyoz zamanı baş verir. Bəli, mitozda baş verməz, miyoz zamanı baş verir. Baxaq 58-ci suala. Sxemdə göstərilən mitoz bölünmə fazalarının düzgün ardıcıllığını müəyyən edin. Aha, birinci gəlir profaza ki, profaza 1'dir. Daha sonra metafaza gəlməlidir ki, metafaza 2'dir. Baxın, burada metafaza lövhəsi əmələ gətirir düzülərəkdən. Daha sonra gəlir anafaza ki, 4'dür. Baxırsınız, görürsünüz, burada tək xromatidlər çəkiliblər qütblərə doğru. Anafazadır və artıq 2 yeni hüceyrə əmələ gəlib ki, bu da telofazadır. D variantı uyğun gəlir. 1, 3, 4, 2. 59-cu sual. Çovdar bitkisinin yarpaq hüceyrələrində 14 xromosom var. Yəni, çovdar bitkisinin yarpaq hüceyrəsindən söhbət gedirsə, yarpaq bədən hüceyrəsi olduğuna görə diploid xromosom dəstinə malikdir ki, deyir 14'dür. Bölünən endosperm hüceyrələrində anafaza mərhələsinin sonunda neçə xromosom görmək olar? Endosperm bilirik ki, 3 endir. Əgər endosperm deyirsə, mən buradan birinci enimi taparam ki, 7'dir. Bu zaman 3 enim eləyəcək 21. Bu formada endospermi tapdım. Daha sonra deyir ki, endospermin anafaza mərhələsində artıq 3 enim neyinəməlidir? Anafazada 2 dəfə artıb 6 en olmalıdır. 21 2 dəfə artıb olmalıdır 42. Ona görə cavabımız 42 olur. Yəni buradan siz ya N7 yazıb 3 en 21 yaza bilərsiniz. Və yaxud da ki, bilirik ki, endosperm əmələ gəlir mərkəzi hüceyrə ilə yumurta hüceyrənin birləşməsindən. Yumurta hüceyrəmizi 7 götürərik. Mərkəzi hüceyrəmizdə bunun diploid olur 14. Yenə də 21'e gəlib çıxar. 60-cı sual. Canlının bir nüvəli hüceyrəsində mitoz bölünmənin metafaza mərhələsində 32 xromatid sayılmışdır. Bu canlının qametində neçə xromosom olmalıdır? Deyir ki, bir nüvəli hüceyrəsində mitoz bölünmənin metafaza mərhələsində. Bu zaman artıq metafaza deyirsə, xromatid deyirsə 2n 4c'dir metafaza mərhələsində bilirik ki. Xromatid deyirsə 4c bərabərdir 32'ye. C bərabərdir 8'e. Görək bizə nə soruşur? Bu canlının qametində 8 xromosom olmalıdır. Çünki bilirik ki, bu C yəni haploid deməkdir. Ya N ya C fərqi yoxdur. Ona görə də 8'dir. Gəldik 61-ci suala. Əgər hüceyrədə bölünmədən bilavasitə qabaq N sayda xromosom və M sayda DNT molekulu vardırsa, mitoz bölünmə nəticəsində əmələ gəlmiş hər bir qız hüceyrədə nə qədər xromosom və DNT molekulu olacaqdır? Bəli. Bölünmədən bilavasitə qabaq N sayda xromosom. Biz bilirik ki, normalda bölünmədən bilavasitə əvvəl necə olur? 2n 4c olur. İndi deyir ki, N sayda xromosom var. Bölünmədən sonra deyir ki, mitoz bölünmədən deyir ki, nə qədər xromosom olar. N sayda xromosom varsa, eləcə N sayda xromosom olacaq. Çünki bilirik ki, mitoz bölünmədə bir an hüceyrədən 2 qız hüceyrə əmələ gəlir ki, eyni xromosom dəstinə malik olur. Və yaxud da ki, buradan götürək də. Bu xromosomumuz 2n 4c-nin bölünməyə girir profazasına. Telofazada alınır, bu profazaya girdi də. Telofazada alınır 2n 2C, 2 ədəd belə hüceyrə alınır. Görürsünüz, xromosom sayı dəyişmirmi? İndi bizə də burada N xromosom veribsə, elə N xromosomda qalmalıdır. Daha sonra deyir ki, M sayda DNT molekulu, yəni DNT molekulu elə xromatid deməkdir. Görürsünüz, 4C-dən 2C-yə düşübdür. Yəni 2 dəfə azalıbdır. Deməli, N var imişsə 2 dəfə azaldaramsa eləyəcək N böl 2. Yəni N və N böl 2 olmalıdır ki, bu da olacaq B variantı.
Daha sonra 62-ci sual. Meyozun ilk bölünməsinin bilavasitə əvvəl ana hüceyrədə xromosomların sayı X, xromosomların sayı M, DNT moleküllərinin sayı D olmuşdur. Birinci bölünmədən sonra yeni əmələ gəlmiş hüceyrələrin birində bu parametrlər necə olacaqdır? Artıq bizə nə deyir? Meyoz bölünmə deyir. Və birinci bölünmədən sonranı soruşur. Yazaq burada. X'dir, M'dir, D'dir. Meyoz 1'ə hüceyrə nə ilə girir? Girər 2N, 4C, 4D. Nə alınar? Bəs alınar. Yəni bu profazasına bu beləcə girir. Alınan isə olacaq N, 2C, 2D. Meyoz 1'in profazası, telofazası. İndi baxaq. 2N N'ə gələndə 2 dəfə azalıb. Olacaq X böl 2. 4C 2C 2 dəfə azalıbdır. Olacaq M böl 2. Bu da kromatid 2 dəfə, DNT 2 dəfə azalıbsa olacaq D böl 2. Beləliklə burada da variantımız olacaq B variantı. 63-cü sual. Meyozun birinci bölünməsinin bilavasitə əvvəl. Bilavasitə əvvəl deyirsə yenə yazaq 2N 4C 4D olacaq. Artıq ikinci bölünmədən sonranı soruşur. İkinci bölünmədən sonra isə olacaq N, C, D. Baxırıq. Xromosom sayı 2 dəfə azalıbdır. Kromatid sayı 4 dəfə azalıb. DNT-nin miqdarı 4 dəfə azalıbdır. Yəni bu formada buradan aydın görürük. Ona görə də variantımız olacaq. X isə X böl 2. D ilə M'lər isə M böl 4, D böl 4. Yəni Y variantı. 64-cü sual. Mitozdan bilavasitə əvvəl ana hüceyrədə burada da X, M, D olmuşdur deyir ki və soruşur yeni əmələ gəlmiş bu parametrlər. Yenə də yazaq. 2N, 4C, 4D. Əmələ gələnlər necə olacaq? 2N, 2C, 2D. Baxırıq ki, xromosom sayı dəyişmir. X olaraq da qalacaq bu. Ancaq M-lə, yəni xromatidlə DNT isə 2 dəfə azalıbdır. M böl 2, D böl 2 olacaqdır. Yəni buradan da baxaq, olacaq variantımız D bəndi. 65-ci sual. İnsan hüceyrəsində meyozun ikinci bölünməsinin profaza mərhələsində nə qədər xromatid var? İkinci bölünmənin profazası deyirsə, ikinci bölünməyə girir N, 2C, 2D ilə. Artıq xromatid soruşursa, demişik ki, haploidimiz 23-dürsə, 2C M eləyəcək 46. Yəni buradan da variantımız olur C variantı. 66. İnsan hüceyrələrinin diploid xromosom dəsti 46, şimpanzedə 48, pomidorda 24, drozofildə 8, ev milçəyində 12-dir. Əgər meyozun birinci bölünməsinin anafaza mərhələsinin sonunda hüceyrədə 48 xromosom varsa, bu hüceyrə yuxarıda göstərən orqanizmlərdən hansına aiddir? Meyoz birinci bölünmənin anafaza mərhələsinin düsturu necə idi? Yadımıza salaq. Elə 2N, 4C, 4D olaraq da qalırdı. Eləcə burada 48 xromosom deyirsə, yəni diploidim olmalıdır 48. Burada 48 nədir? Şimpanze. Bilirik ki, diploididir şimpanzedə B variantı. Şimpanzenin somatik hüceyrəsində 48 xromosom var. Meyozun birinci bölməsinin profazasında dişilərdə konjugasiya edən neçə xromosom cütü əmələ gələ bilər? Somatik hüceyrəsində 48 xromosom var. Yəni 2N'in bərabər olmalıdır 48-ə. Meyozun birinci bölünməsinin profazasında deyir. Birinci bölünməsinin profazasında yenə də dəyişmir. 2N eləcə 48 olaraqdan qalır. Deyir, dişilərdə konjugasiyada neçə xromosom cütü əmələ gələ bilər? 24. Demişik ki, bunları dişilər homogametdilər və burada konjugasiya edirsə 24-dür də haploidi götürməliyik. Daha sonra 68-ci sual. Heyvanların yumurta hüceyrəsinin inkişafının yetişmə zonasında əmələ gələn A və B hüceyrələri haqqında deyilənlərdən hansı doğrudur? Baxaq, demişdik ki, bu hissəyə qədər olan mitozdur. Bu hissə isə meyozdur. A meyoz 1-dən əmələ gəlir. B isə meyoz 2-dən əmələ gəlir. Meyoz 1-dən əmələ gələn hüceyrələrin xromosom dəsti necə idi? N2C, meyoz 2-dən isə NC idi. İndi baxaq. A və B-də DNT-nin miqdarı bərabərdir. Xeyr,
DNT birində 2S idi, birində S idi. Bərabər deyil. B mitoz A miyoz bölmə nəticəsində əmələ gəlib, xeyr. B miyoz 2-də, A miyoz 1-dir. A və B-də xromosomlar miqdarı bərabərdir. Bəli, hər ikisində gördüyümüz kimi N-dir. Ona görə də variantımız C olur. Daha sonra 69-cu sual. Heyvanların yumurta hüceyrəsinin inkişafının sxemi verilmişdir. Hansı rəqəmlə işarələnmiş sahədə meyoz bölünmə gedə bilər? Baxaq, dedik ki, bu isə zaten mitoza aiddir. Ona görə 1-2-3 avtomatik olaraqdan çıxırıq. Qalır, nə deyir? Meyoz bölünmə gedə bilər. 4-lə 5-də. Yerdə qaldı 4-lə 5 Y variantı. Baxırıq 70-ci suala. Heyvanların yumurta hüceyrəsinin inkişafının yetişmə mərhələsində əmələ gələn A və B hüceyrələri haqqında deyilənlərdən hansı doğrudur? Bildik də burada mitoz oldu. Bunların hansı meyozun əmələ gəldi? Miqdarlarında o bir testin üzərində yazdıq. İndi buradan beləcə baxaq. B-də DNT-nin miqdarı A-dan 2 dəfə çoxdur. Bura qeyd kimi yazım mən. Bu N2S idi. B isə NC-dir. Baxaq. B-də DNT-nin miqdarı A-dan 2 dəfə çox deyil. A-da daha çoxdur. A-da və B-də DNT-nin miqdarı bərabərdir. Xeyr, birində 2S idi, birində S idi. S-də deyir ki, B-də DNT-nin miqdarı A-dan 4 dəfə azdır. Xeyr, 2 dəfə azdır. D-də deyir ki, A-da DNT-nin miqdarı B-dən 2 dəfə çoxdur. Bəli, 2S, S. D variantı olur. 71. Diploid orqanizmdə meyoz prosesi zamanı göstərilən fazaların hansında müvafiq olaraq xromosomlar 2 və 1 xromatiddən ibarət olur? Aha, baxaq. İkinci telofazada düsturun yazıq. İkinci telofazanın düsturu nə idi? NC. Deməli, burada 2 xromatid deyil, zaten 1 xromatid deyil. A variantı getdi. Birinci anafazamızın düsturu necə idi? Birinci anafazada 2N4C götürə bilərik. 2 xromatiddir. Birinci profazada götürə bilmərik, çünki bu da 2 xromatiddir. 1 xromatid deyil. B variantı da getdi. C variantına bax. Əslində burada variantımız bu formada olar. Birinci telofazı və ikinci telofazanı götürməliyik ki, bu da Y variantındadır. Baxaq. Birinci telofazada düsturumuz necə idi? N, 2C, görürsünüz 2 xromatiddən ibarətdir. İkinci telofazada isə NC-dir, 1 xromatiddən ibarətdir. Yəni 1 xromosom, 1 xromatid. Yəni sanki, bax burada N2C-də xromosomumuz necə olacaqdı bizim? Bu da dedik ki, burada olan sentromer hissədir də. Baxın, 1 xromosomdur, 2 xromatiddir burada. Görürsünüz, 2 xromatid birləşib əmələ gətiribdir. Amma burada necə olacaqdı? Burada bu formadadır. Baxın, 1 xromosom, 1 xromatid. Ona görə Y variantı uyğun gəlir. 72. Drozofil milçəyinin somatik hüceyrəsinin bir nüvəsində 8 xromosom vardır ki, onların 4-ü dişidən, 4-ünü isə erkəkdən almışdır. Bu milçəyin qametlərində erkəkdən və dişidən alınmış xromosomların sayı hansı cavabda daha düzgün göstərilmişdir? Burada 0-dan 4-ə qədər dişidən, 0-dan 4-ə qədər erkəkdən almalıdır da, yəni bərabər miqdarda. Variantımız C variantı olacaq. 73. Meyozun birinci bölünməsinin anafaza mərhələsində ata və ana xromosomları hüceyrənin qütblərinə necə paylanırlar? Necə olmalıdır? Ana ilə atanın yarısı bir qütbə getməlidir, yarısı bir qütbə getməlidir. Deməli, burada olacaq C variantı. Ana və atanın xromosomlarının yarısı bir qütbə, yarısı digər bir qütbə çəkilməlidir. Yəni, burada nizamsız şəkildə paylanır. Təsadüfi şəkildə olur, daha doğrusu belə. 74-cü suala baxaq. Əgər hüceyrələrin sayını N, onların hər birində xromosomların diploid dəsti X-dirsə, əgər bizdə N hüceyrə varsa, 4N hüceyrə əmələ gəlmiş olar. Və diploid dəsti X-dirsə, bilirik ki, meyoz zamanı əmələ gələn hər bir hüceyrə haploid dəsti olur. Artıq deməli, diploid dəst X-dirsə, haploid formaya düşməlidir ki, bu da eləyəcək 2NX. Variantımız olacaq buradan A bəndi. Deyir ki, əgər hüceyrələrin sayı N, onların hər birində xromosomların diploid dəsti X-dirsə, mitoz bölünməsindən əmələ gəlmiş deyir. Burada N hüceyrə varsa, 2N hüceyrə yaranacaq. Və deyir ki, diploid dəsti X-dir. Zaten mitoz bölünmədə eləcə ana hüceyrə nədirsə, xromosom dəsti o formada da qalır. Ona görə ikisi də yazarıq. Eləcə 2NX. Daha sonra 76-cı suala baxırıq.
76-cı sualda deyir ki, mitoz bölünmənin anafazasında verilmiş hüceyrənin nüvə DNT-sinin kütləsi 4-12 vurusun 10 üstü mənfi 14 qram olarsa, meyoz bölünmənin sonunda əmələ gələn hüceyrələrdən birinin nüvə DNT-sinin kütləsi nə qədər olacaq? Aha. Mitoz bölünmənin anafazasına baxaq. Mitoz bölünmənin anafazasında DNT zaten 4D idi. Meyoz bölünmənin sonunda əmələ gələn hüceyrələrdə isə DNT-nin miqdarı D-dir. Bu düsturları əzbərləməlisiniz. Deməli 4 dəfə azalıb. Nə etməliyik biz? 4 12 vurulsun 10 üstü mənfi 14-ü 4 dəfə azaltmalıyıq. Və bu da eləyəcək eləməlidir 1,5 B variantı. Adadovşanın qametində nüvə DNT-sinin kütləsi 4 vurulsun 10 üstü mənfi 12-dir. Qamet haploid, yəni N-dir. Elə D olacaq. D ilə yazım qoy. D-dir kütləsi. Zigotunun bölünməsinin profazasında artıq zigotunun profazası deyirsə, deməli burada 2N-dir. 2D daha doğrusu. Bu da neyini 2 dəfə artıbdır. Deməli burada da olacaq. Daha doğrusu 2D nədir? Zigotun bölməsinin profazasında 2N 4D olurdu. Yəni 4 dəfə artmış olur. Mən xromosomla qarışdırdım. 2N 4C 4D formasında olur. Yəni D 4D'yə 4 dəfə artmış olur ki, 4-ü 4-ə vuranda eləyəcək 16. Bunlar mənim yazdıqlarım düsturlardır. Birinci test izahında düsturları sırayla yazmışdım. Bu düsturlar əzbərlənməlidir. Baxırıq 78-ci suala. Şəkildə xoruzun toxumluğunun yetişmə zonasının keçmiş hüceyrənin meyoz yolla bölmə sxemi verilmişdir. A və B hüceyrələri haqqında deyilənlərdən hansı doğrudur? Burada toxumluq deyirsə, bu 4 dənə hüceyrə əmələ gəlir ki, demiş ki, 4 hüceyrənin 4-ü də qametə çevrilirdi və qametdə bilirik ki, haploid xromosom dəstinə malikdir. Deyir ki, A və B-də cinsiyyət xromosomları quruluşuna görə oxşardır. Bəli, hər biri 4-ü də qametdir, eyni cinsiyyət xromosomudur. Yəni ona görə elə variantımız olacaq A variantı. Məsəl üçün digərlərinə baxaq. A-da xromosomların kütləsi B-dən 2 dəfə çoxdur. B-də DNT-nin miqdarı 2 dəfə çoxdur. Bu kimi şeylər mənasızdır. Yəni hamısı haploid xromosom dəstinə malikdir. Xromosomu da haploiddir, xromatidi də, DNT-si də hamısı. Baxaq 79-cu suala. 79-da deyir ki, şəkildə toyuğun yumurtalığının yetişmə zonası. Artıq yumurtalıqda bilirik ki, 4 hüceyrə əmələ gəlir ki, bunun biri qamet, 3'ü yönəltici cisimcikdir. Amma bunun hər biri zaten haploiddir. Deyir, nə ilə fərqlənir? Autosom xromosomların sayına görə fərqlənməz. Yəni, hamısında eynidir. Toyuqda bilirik ki, toyuğun xromosomu 2N 78'dir. Burada haploiddən söhbət gedirsə, N 39 olacaq. Əgər qametin autosom xromosomu soruşursa, 38'də, yəni demiş qarşısında yazılan rəqəm cinsini bildirirsə, çıxırıq 38. DNT molekullarının sayı eynidir. Cinsiyyət xromosomlarının sayı eynidir, 1'dir. Xromatidlərin sayı eynidir. Cinsiyyət xromosomlarının quruluşuna görə artıq quruluş fərqlidir. Çünki bunlardan biri qametdir ki, yerdə qalan yönəltici simcikdir. Ona görə fərqlənir. Tısbağada toxumluğun yetişmə zonasına 8 hüceyrə daxil olmuşsa, əmələ gəlmiş qametlərin neçəsi 2 cinsiyyət xromosomu daşıyacaq. Tısbağada toxumluq bilirik ki, tısbağa sürünələrə aiddir. Bunların erkəklərində xromosom homoqamet olur, yəni XX olur. Deməli, 8 hüceyrə daxil olubsa, bir hüceyrə daxil olanda 4 hüceyrə əmələ gəlir, 4'ü də qamet olur. 8 hüceyrə daxil olubsa, 32 hüceyrə, 32 qamet yaranır. Və qametində hər biri X xromosomu daşıyacaq. Çünki bunlarda Y yoxdur, homoqametdilər. 81'e deyir ki, tısbağada toxumluğun yetişmə zonasına 8 hüceyrə daxil olmuşsa, Y cinsiyyət xromosomu artıq burada Y olmayacaq. 80'de izahını verdik. Məməli heyvanın somatik hüceyrəsinin bölünməsi zamanı anafazanın sonunda autosom xromosomların sayını n qəbul etsək, onda mitozun sonunda əmələ gələn hüceyrələrdən birinin xromosom sayını hansı düsturla hesablamaq olar? Somatik hüceyrə deyirsə, normalda bilirik ki, somatik xromosom bölünür autosoma, bir də cinsiyə. Burada bizə deyir ki,
somatik hüceyrənin bölünməsi zaman anafazanın sonunda. Bilirik ki, somatik hüceyrənin bölünməsi deyirsə, bu mitoz bölünmədir. Mitoz bölünmənin anafazası da olacaqdır 4N. Ya bu formada hesablayıb, yəni 4N-dirsə, normalda da bu öndə duran 4 cinsi olduğuna görə N-in üzərinə 4 gəlib və birində soruşduğuna görə bölərik 2-yə. Və yaxud da bu formada hesablamaq olar ki, somatik bölünür autosoma cinsiyə. Cinsi də bilirik ki, əgər diploiddən söhbət gedirsə, artıq yəni məməli heyvan deyir ki, bunun cinsi 2-dir. Anafazanın sonunda da bu olacaq 4. Bizə də yəni burada autosoma N veribdir. Anafaza olduğuna görə bu 4-ə qalxdı, 2 cinsi 4-ə qalxdı. Yenə də N üzərinə 4 gəlib 2-yə bölməliyik. Y variantı ona görə də. Məməli heyvanın ilkin cins hüceyrəsinin bölünməsi zamanı meyozun ikinci anafazasının sonunda autosom xromosomlarının sayını N qəbul etsək, onda mitozun anafazasının sonunda hüceyrələrdə olan autosom xromosomlarının sayını hansı düsturla hesablamaq olar? İlkin cins hüceyrəsinin meyozun ikinci anafazası bilirik ki, düsturu 2N-dir, xromosom sayı. İndi bizdə burada 2-ni N-lə verib və deyir ki, autosom xromosomun sayını N verib, elə autosomu da soruşur. Olacaqdır bu o zaman mitozun anafazasının sonu deyirsə 4N olmalıdır. Yəni sanki normalda 2N 4N gəlir axı. İndi bizə autosomu N verib. Yenə də autosom da 2 dəfə artmalıdır. 2N-dən 4N 2 dəfə artıb. Autosom da 2 dəfə artdığına görə eləcə olacaq 2N. Variantımız C bəndi. Olur, yox. Biz 83-ə baxırdıq, B bəndi. 84. Deməli, insanın ilkin cinsiyyət hüceyrəsinin meyozun ikinci anafazasının sonunda N qədər xromosom olarsa, bağırsaq hüceyrəsinin mitozun anafazasının sonunda nə qədər xromosom olar? Meyozun ikinci anafazasının sonunda eynidir. N qədər xromosom var. Yəni, bəyək autosomu soruşub, autosomu verib, autosomu soruşduğuna görə formada yazdıq. İndi də yəni sanki bax burada N verib. Normal xromosom sayımız indi N verib. 2N-dən 4N gəlirsə, N-dən də 2N gəlməlidir. Yəni 2 dəfə artmalıdır. Ona görə olacaq C bəndi. İnsanın yumurta hüceyrəsində N qədər xromosom olarsa, bağırsağın epitel hüceyrəsi mitozun anafazasının sonunda nə qədər xromosom olar? İnsanın yumurta hüceyrəsində N qədər xromosom verib bizə. Bağırsaq epitelisini soruşur. Yumurta hüceyrə qametdir, yəni N qədər normalda ilə xromosom olmalıdır. Artıq bağırsaq epitelisi deyəndə bu bədən xromosomu gedirsə 2N olmalıdır, çünki diploiddir. Və mitozun anafazası deyirsə qalxmalıdır 4N, çünki anafazda xromosom sayı 2 dəfə artır. Olacaq 85-də C bəndi. Gəldik 86-ya. İnsanın bağırsaq hüceyrəsində mitoz bölünmənin anafaza mərhələsinin sonunda N qədər xromosom varsa, normalda bağırsaq hüceyrəsi 2N-dir, olur 4N. İndi bax, bizə bu 4N-i veribdir N. İlkin cinsiyyət hüceyrəsinin meyozun ikinci anafazasının sonunda nə qədər xromosom olar? Normalda 4N-dirsə mitozda, normal şəkildə meyozun ikinci anafazasında 4N-dən 2N olur. Yəni, meyoz normalda belə 2N-dir. Yəni, 4N 2N-ə gedirsə 2 dəfə azalma deməkdir. Deməli, normalda da bizə N veribsə, bu N-i 2 dəfə azaldaram da, mən N-i bölərəm 2-yə. Olar C variantı. Yəni, bunların hamısı mitozun, meyozun mərhələlərinin də verilən o xromosom, xromatid sayı əzbərlənib tapılmalıdır. 87 deyir ki, insanın bağırsaq hüceyrəsində mitoz bölünmənin anafaza mərhələsinin sonunda N qədər xromosom varsa, yenə 2N-dən 4N-ə gəlməlidir. Bu 4N-i bizə N şəklində verib testimizdə. Soruşur bir spermatozoidində olan xromosomların sayını. Normalda bu formada getdikdən sonra meyoz olduqda bunun spermatozoidi N olmalıdır. Yəni, bu diploidin qameti N olmalıdır. İndi bizə də N veribsə, bu 4N-i N veribsə, bunun qametini tapmalıyamsa, N-i bölməliyəm 4-ə. Ona görə də olacaq 87-də A bəndi. Gəldik 88-ci suala. Tetraploid orqanizmin somatik hüceyrələrinin nüvəsində olan xromosomların sayını N kimi işarə etsək, bu orqanizmin qametində olan autosomların sayını hansı düstur hesablamaq olar? Normaldan danışsaq bizə gəlir, somatik hüceyrələrində tetraploid orqanizm deyir. Tetraploid orqanizm bilirik ki, 4N-dir. Deyir ki, bu 4N-i N kimi işarə eləyək. Bu orqanizmin qametində olan autosomların sayını. Normalda bu 4N-in qametində olan autosom necə olar?
qamet isə yarıya bölərəm. Eləyər 2n. 2n-dən də mən çıxaram 2-ni. Bu qarşısında olan 2 cinsidir də. Ümumi xromosomdan 2-ni çıxaram. İndi də bu 4n-i mənə n şəklində veribsə, baxın mən 4n-in yarısını qametin tapıramsa 4n-i 2-yə bölürəm ki 2n olur da. Ona görə də mən bax buradakı n-imi bölərəm 2-yə. Görürsünüz mən bu 2-ni çıxmışam. Qarşısında cinsi var axı bu 2 ədəd. Ona görə də n bölü 2-dən də çıxaram 2 cinsini. Olacaq autosom xromosomunun sayı. Yadınızda qalsın, həmişə n-in qarşısına yazılan, yəni ümumi xromosomun qarşısına yazılan cinsidir. Ona görə də variantımız olacaq y. Gəldik 89-cu suala. Sxemdə yetişmə zonasının əvvəlində bölünməyə hazırlaşan A hüceyrəsinin xromosom yığımı göstərilmişdir. Normal meyoz prosesi gedərsə birinci bölünmənin sonunda əmələ gələn 1 və 2 hüceyrələrin hansı xromosom yığımına malik olar? Hərəsinə bir dənə düşəcəkdir. Yəni bu 3 dənə fərqlilikdən hərəsinə bir dənə düşəcək Y bəndi. 90. Meyoz zamanı 1 və 2 hüceyrələrin xromosom yığımı göstərilmişdir. Yetişmə zonasının əvvəlində bulunan A hüceyrəsinin xromosom yığımı necə olar? Bunu bir yerə yığmalıyıq da. Deməli bu da olacaq onda B bəndi. 90-cı sualımızın da cavabı B bəndi. 91-ci suala baxırıq. Toyuğun qametində autosom xromosomlar sayı 38-dir. Yəni ki qametində autosom deyirsə, qamet haploiddir də n-lə işarə olunur. Demişik ki, qametin qarşısında olan rəqəm cinsini bildirir ki, bu 1-dir də yazılmır. N-dən çıxaram 1-in eləyər 38. N-im də bərabərdir 39-a, somatikim 2-in bərabərdə olacaq 78. Toyuq da bilir ki, quşlara aiddir. Quşların dişiləri heteroqamet, yəni ikisi erkəklər isə homoqamet şəkildə olur. Bu dişiləridir, bu isə erkəkləridir. Deməli, buradan olacaq heteroqamet isə 76 plus XY yazmalıyıq. Yəni, 76 ədəd autosomu var. 2 ədəd də cinsisi həmən bax bu XY-dir. İşarə etmədim. Belə. Yəni, bu ayrılır bir autosoma, bir də cinsiyə. Cinsi qarşısında 2 varsa 78-dən çıxıram 2. 2 ədəd cinsisidir. 76 ədəd də autosomu qalır. Ona görə bu şəkildə yazırıq. Xoruzda soruşursa eyni bu formada gedəcək. Xoruz isə homoqamet olduğuna görə bu 2 dənə cinsimiz XX olmalıdır. Yəni Y variantıdır burada da. Baxaq biz 94-cü sualımıza. 94-də deyir ki, aşağıdakı 93. Aşağıda meyoz bölünmə zamanı hüceyrədə fazlar üzrə xromatit sayının dəyişməsinin müəyyən bir səs aracı olaraq verilmişdir. Qrafikdə ikinci telefazanı tapmalıyıq. Bunu necə taparıq? Yazaq meyoz 2-nin mərhələlərini biz. Profaza, metafaza, anafaza, telofaza. Profazada girdi N2-si ilə. Burada da N2-si qaldı. Xromatitlər kütlərə çəkildi deyə xromosom sayı artdı. Bu da oldu N-si. İndi bizdən xromatidi soruşur. Bax, xromatid yazılıb bura. Yəni ki, 2-sidən C-yə düşən axtarmalıyıq biz. O da hardadır? 2-sidən C-yə düşən T5 T6-da. Yəni Y variantı. Daha sonra 94-cü sualda yenə meyoz bölünmənin mərhələləri. Burada artıq birinci telofaz uyğun olan deyirsə, gəlin meyoz 1-in mərhələlərini yazaq. Meyoz 1-in mərhələləri necə idi? Profaza, metafaza, anafaza və telofaza. Profazaya girirdi 2N4C, 2N4C. Artıq burada dəyişmə getmirdi. Tam xromosomlar kütlərə çəkildiyinə görə telofazada olurdu N2C. İndi bizdən yenə də birinci telofazanı soruşursa, yəni 4C-dən 2C-yə düşən axtarmalıyıq ki biz. O da hansı mərhələ olur? 94-də baxaq. T1, T2 mərhələsi. D variantı. 95-də də meyoz bölünmənin mərhələləridir. Birinci anafazaya uyğundur deyirsə, baxaq buradan. Birinci anafaza da 4C-dən 4C-yə dəyişmə olmayacaqdır. Yəni dəyişməyən tapmalıyıq biz buradakı. Dəyişməyə də baxın, ancaq elə 4-də qalan 0 T1-dir, Y variantı. Burada bir dəqiqə. Baxırıq 96-cı sualı. İnsanda toxumluğun yetişmə zonasına daxil olmuş bir ilkin cinsiyyət hüceyrəsindən əmələ gələn qametlərin malik olduğu xromosomların cəmi neçə olar? Baxaq. Toxumluğun yetişmə zonasına daxil olanda bir hüceyrə, demiş ki, neçə hüceyrə əmələ gəlir? 4 hüceyrə. Bir hüceyrədən 4 hüceyrə əmələ gəlir. İndi qametlərin malik olduğu xromosomlar deyir. 4 hüceyrədə çevrilirdi. Bir dəqiqə buradan geniş yerdən yazım mən.
bir hüceyrədən 4 hüceyrə əmələ gəlir. Bu da çevrilir 4 qametə. 4 qamet əmələ gəlibsə, insanın qameti, yəni insanın diploid xromosom dəsti 46-dır. Qameti isə nədir? 23. Yəni haploidi. İndi 4 dənə qamet əmələ gəlibsə, yəni 4n deməkdir ki, 4-ü vurarıq biz 23-ə. O deyiləcək 92. İndi bizdən cəmi 92-dir. Amma bizdən nəyi soruşur? Bizdən XY-dən soruşur. Bu necə olmalıdır artıq? Burada 4n'im 92-dirsə, biz demişdik ki, bu qarşısında yazılan 4 nəyi bildirir? Cinsini. Mən 92-dən 4'ü çıxaram, yerdə qalır 88. Yəni mənim 88 dənə autosomum var. Bu 4 dənə qametdirsə, bu 4 dənə qametin hər birinə 1x, 1y götürərəm. Yəni 2x'im, 2y'im olar. Ona görə də 88 plus olur 2x plus 2y. Baxaq 97-ci sualı. İnsanda yumurtalığın yetişmə zonasına daxil olmuş bir ilkin cinsiyyət hüceyrəsinə əmələ gələn hüceyrələrin malik olduğu xromosomların cəmi neçə olar? Bir dənə hüceyrə daxil olanda əmələ gəlir 4 hüceyrə. Bizdən heç qamet demir, hüceyrəni soruşur. Çünki qamet desə bir qamet olardı, 3 yönəltmişim. Amma bizdən ümumi hüceyrəni soruşur. 4 hüceyrə varsa, bu hüceyrələr də bilirik ki, istər yönəlticimcik olsun, istər qamet olsun. Bunun hamısı haploid xromosom dəstəsi malikdir. Bu da ki 23-dür. Yenə də mən 4'ü vuraram 23-ə, eləyər 92. Bu mənim ümumi xromosomumdur. Mən 92-dən 4'e çıxmalıyam ki, buradakı autosomu tapım ki, autosom 88'dir. Və bilirik ki, qadınlarda bütün xromosomun hamısı X-dir. Ona görə 88'in üzərinə 4x gəlmiş olaraq. A variantı. 98-ci suala. Xromosom sayının meyozun birinci bölünməsinin fazalarından ardıcıl olaraq asılı qrafik verilmişdir. Uyğunluğu müəyyən edin. Yəni F1-dən F4'ə qədər. Bu zaman biz F1'ə profaza deməliyik. Ardıcıldız F2 metafaza, F3 anafaza, F4 isə telofazadır. Deyir Krasingover. Demişik ki, Krasingover və konjugasiya prosesləri meyozun bir profazasında gedər. Konjugasiya hər zaman baş verirdi. Krasingover baş verə bilər, verməyə bilər. B. Xromosomların sentromer və tər tellərinin birləşməsi metafazadır. Mitozdan fərqli olaraq xromosom sayının dəyişməməsi anafazadır. Çünki burada qütblərə xromatitlər deyil, tam xromosomlar çəkilir. Xromosom sayının azalması telofazadır. Çünki anafazada 2n'dir, telofazada isə n'dir. 2 dəfə nə edir? Azalır xromosom sayı. Nüvə pərdəsinin itməsi isə təbii ki, profaziya aiddir. Deməli, o zaman A-Y, B, C, D olacaq. B variantı cavabımız. 99-cu suala baxırıq. Sxemə əsasən səmülazəni müəyyən edin. Burada X bölünmədir. Y isə interfaza mərhələsidir. Birinci deyir ki, X-də xromatitlərin sayı artır. Xeyr, xromatit sayı artmaz. Xromosom sayı artar. Bu da ki, mitozun anafazasından meyoz 2 anafazasında baş verir ki, qütblərə xromatitlər çəkildiyinə görə xromosomların sayı artar. Bu səhvdir. 2-də deyir ki, Y gamatogenezin yetişmə mərhələsində baş verir. Deməli, gamatogenez 3 mərhələdən ibarətdir. Çoxalma, böyümə, yetişmə. Çoxalmada mitoz və bu mitozlar arasında interfazalar olar. Böyümədə ancaq interfazadır. Yetişmədə isə meyoz bölünmə gedir. Meyoz 1 və meyoz 2 arasında demişik ki, interfaza baş verir. Lakin bu interfaza çox qısa müddətdə baş verir. Yəni DNT-nin ikiləşməsinə qədər baş verir. Yəni bu 3 mərhələ G1, S2 mərhələsi verilib ki, yəni presintetik, sintetik və postsintetik. Bu mərhələnin üçü də baş verməz. Sadəcə olaraq meyoz 1 ilə 2 arasında hüceyrə istirahət edir. Yəni interkinez adlanır. Bu tam interfaz yox, interkinez adlanır. Ona görə də yetişmə mərhələsində bu 3 mərhələnin, interfazanın mərhələsinin üçü də baş verməz. Ona görə səhvdir bu da. Y-də xromosom sayı xromatit sayına bərabər ola bilər. Bu düzdür. Sintetik mərhələdə əvvəlində və presintetikdə 2n 2C olur. Artıq sintetikin axırından 2n 4C olur. Bu ona görə düzdür. 4-də deyir ki, X gamatogenezin çoxalma mərhələsində baş verə bilər. X dedik ki, mitoz da ola bilər. Bundan əvvəl danışdım. Yəni baş verə bilər, bu düzdür. 5-də deyir ki, X-in müəyyən fazasında xromosom sayı arta bilər. Bundan da danışdıq niyə düz olduğunu. Anafaza mərhələlərində artdığı üçün. 6-da deyir ki, Y-də hüceyrə sayı artır. Interfazada hüceyrə sayı artmaz, bu səhvdir. 7 deyir ki, Y-də xromatit sayı artır. Y bəli interfazadır ki, dediyim kimi bayaq 2n 2C-dən 2n 4C-yə
ola bilər, arta bilər yəni. Ona görə burada bu da düzdür. Səhvlərimiz oldu. 1, 2, 6 Y variantı. Baxaq 100-cü suala. Burada deyir ki, ekariot orqanizmlərdə hüceyrə bölünmələri haqqında verilənlərdən hansılar doğrudur? Hər nüvə bölünməsindən sonra mütləq stokinez baş verir, səhvdir. Çünki çox nüvəlilik var ki, bu zaman artıq stokinez baş vermir. Yəni nüvələr bölünür, bir sitoplazmanın tərkibində qalır. DNT nikləşməsi interfazda baş verir. Bəli, incə dediyimiz kimi sintetik fazada baş verir, mərhələsində baş verir interfazanın. Bir hüceyrələrdə çoxalmanı təmin edir. Bəli, hüceyrə bölünməsi bir hüceyrələrdə biz danışmışıq da, adicə amöbdu, yaşlı evkliyin adı, infizor tərlikdir. Bunlar hüceyrələr nə edirdi? Ortadan, istənilən yerdən eninə bölünməklə çoxalırdı. Və 4-də deyir ki, çox nüvəli hüceyrələrdə baş vermir. Xeyr, hüceyrənin bölünməsi çox nüvəli hüceyrələrdə də baş verir. Ona görə variantımız 2 və 3 olur. Beləliklə, çoxalman genezinin mitoz meyoz hissəsindən 100 sual izahını verdik. Gələn izahlarda görüşənə qədər.